Əziz xanımlar, sizi yeni bir məhsulla tanış etmək istəyirəm. Görünüşündən düşünürsünüz ki, kiçik bir cihazdır, amma sürpriz G5 cihazı çamadan formasında bütün xanımların, masaj edən daha doğrusu xanımların arzusu idi ki, G5 cihazı çamadan formasında olsun, həm iş yerində, həm də ailə üzvlərindən istifadə edə bilsin. Və bunu da nəzərə alaraq biz gətirdik, indi istifadəsini sizə göstərirəm. Və əlavə olaraq da fərqlərini sizə göstərəcəm. Buradan yandırdıq. G5 cihazında ən çox sıradan çıxan və xarab olan hissəsi trosuydu. Həm qalın olurdu, ağır olur, üstəlik də ki, tez xarab olurdu. Amma gördüyünüz kimi, bildiyiniz adi kabel formasındadır. Yəni, bunun xarab olmaq, qırılmaq və ya insana ağırlıq verib, əziyyət vermək kimi bir ehtimalı yoxdur. Çox yüngüldür, ola da ağırlıq verməyib istifadə edərkən də, baxın, bu hissələri də çox yumuşaqdır, elastikdir. Bilirsiniz ki, G5 cihazları yumuşaq, elastik nə qədər olarsa, o qədər gec sıradan çıxır. Və əlavə olaraq da müştərini incitmir, dərisində hər hansı bir travma yaratmır. Baxın, necə yumuşaqdır. Burada isə istifadə edənlər bilir ki, G5-lərdə 90-a qədərdir. Burada isə 4500-ə qədərdir gücü. Ağrı yoxdur. Yəni iz buraxmır, ağrı vermir. Əslində istədiyimiz, yəni belə deyək ki, G5-in məqsədi nə olmalıdır? Həm prosedur edəni, həm də prosedur olunana əziyyət verməməlidir. Pilləri parçalamalıdır, servilləri aradan qaldırmalıdır. Yüngüllüyü isə özünüz görürsünüz. Yəni hətta bununla belə deyim ki, alıb özünüzə də istifadə edə bilərsiniz. Hər hansı bir insanın sizi prosedur etməyinə belə ehtiyac yoxdur.